Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Sabah Ramazan ayının ikinci günüdür. Xəbər verilir ki, imsaq vaxtı 06:03, iftar vaxtı isə 18:35-dədir. İkinci günün imsaq vaxtı üçün duasını təqdim edirik. İlahi, bugün məni öz razılığına yaxınlaşdır. Qəzəb və intiqamından uzaq et. Sənin ayələrini, Quranı oxumaqda mənə kömək et. Sonsuz mərhəmətinə and verirəm. Ey rəhimlərin ən rəhimlisi. İftar duası. İlahi, səndən ötürü oruç tutdum və sənin verdiyin ruzi ilə iftar açdım və sənə təvəkkül etdim. Bağışlayan və mehriban Allahın adı ilə. Ey hüdudsuz bağışlama sahibi, mənim günahlarımı bağışla. Allah orucunuzu qəbul etsin.